Salam, hər vaxtınız xeyir olsun, əziz və dəyərli izləyicilər, hər birinizi xoş gördük. Dəyərli izləyicilər, bugünə olan birinci videomuzun çəkilişinə başlamışıq. Çəkilişimiz qısa olacaq, həyətimizdədir, bildiyiniz kimi karantin şəraitidir rayonumuzda, yəni digər işlərin ardınca getmək üçün icazə almaq lazımdır, yəni bizim də İşlerimiz yani Tərtər rayonundaydı. Dünənə qədər deməli işlerimiz orada gedibdi. Yani icazə ilə ustalar işləyibdi. Deməli dünən Elnarə bacının evinin sıvağı başa çatdı. Dünən biz daha doğrusu sırağa gün bir maşın Elnarə bacının evinin sıvağının vurulması üçün növbəti qumu almışı 180 manata və dünən axşam Azad usta sıvağı işini qurtardı. İnşallah Azad usta ilə görüşüb və neçə kvadrat iş olduğunu sizlerin iştirakı ilə, çəkiliş vasitəsilə iştirakı ilə hesabladıq və həmən vəsaiti Azad ustaya ödəyəcəyik. Və bugün isə Əsəd ustamız Güney balamızın evinin tikintisini başa çatdıracaq. Deməli, dəyərli izləyicilər, bugünlərin kimlərin doğum günüdürsə böyük aləmizdə hər birini təbrik edib, onlara Allahdan uzun ömür, can sağlığı arz edirik və bugün bizim çox hörmətli Ordubadlı dadaşımızın Çingiz dadaşın doğum günüdür. Çingiz dadaş dəyərli izləyicilər, yəni bizim xeyriyyə işlərimiz başlayan bir gündən indiki günə qədər, bugünkü günə qədər bizi anbağın izləyir, bir neçə dəfə də bizim xeyriyyə işlərə yardımlar göndərdi. Hətta Kiyev şəhərindən Nurpaşa doktor üçün Duruşbada göndərmişdi. Allah Çingiz qardaşa can sağlığı ömür versin. Bugün Çingiz qardaşımızı doğum günü münasibətlə səmimi qəlbdən təbrik edib. Ona Allahdan uzun ömür, can sağlığı arz edirəm. Və dəyərli izləyicilər, bizim xeyriyyə işlərə Moskva şəhərindən dəfələrlə yardımlar göndərən Bərdə rayon Alpot kənd sakini Vüsal qardaşımız bugün bizə mesaj göndəribdi və xahiş edir ki, bu mesajı efir vasitəsilə səsləndirərsən. Yəni, qardaş öz deməli, tələbə yoldaşını aktarır. Deməli, qardaşın mesajı necə yazılıb, bu qaydada səsləndirəcəm. Deməli, qardaş yazıbdır. Qardaş, sabahın xeyir, nə tərsən. Qardaş, imkan olsa əziyyətdən keçib bunu səsləndir. Deməli, Əliyev Ənvər Nizami oğlunu aktarıram. Budaqda İdman Akademiyasında oxumuşuq. Ayrı-ayrı qruplarda mən UA'da oxumuşam, o da TA'da oxuyub, səhv eləmirəmsə. Keçən dəfə dedim, işin çox oldu, yadından çıxdı, imkansa səsləndir bunu, əziyyətdən keçib. Səsləndirdim, Vüsal qardaş, inşallah, deməli, qardaş və yaxud qardaşı tanıyan insanlar bizi, çəkilişimizi izləyirlərsə, inşallah səsinizə səs verəcəklər. Və istərdim, dəyərli izləyicilər, bizim hesabımıza göndərilən yardımlarla bağlı sizlərə məlumat verək. Deməli, İnqilab üçün 500 rubl, deməli, Rusiyadan Masallı rayon sakini Əziz bacımız, deməli, 500 rubl göndəribdi. Və Elnarə bacının evinin tikintisi üçün isə sonuncu 2 nəfər şəxs maddi yardım göndəribdi, deməli, 1000 rublunun. Tərtər rayon Hacallı kənd sakini, yəni Rusiyadan Elmar qardaşımız göndəribdi. 2000 rublun isə Elnarə bacının evinə dəfələrlə yardımlar göndərən Narinski şəhərindən Masallı rayonunun Gəyəçör kənd sakini göndəribdi. Yəni qardaş cəm şəkildə 3000 rubl vəsait göndərib. Onun 2000 rubl Elnarə bacı üçün, 1000 rubl isə Rafiq qardaş üçün. Və 50 manatda bildiyiniz kimi İsveçdən Anar qardaşımız göndərmişdi. Dəyərli izləyicilər, Elnarə bacının 437 manat borcu var idi. Bu günlərim həmən vəsaitdən biz 3000 rubl 50 Azərbaycan manatı çıxıb və yerdə qalan vəsaitin üstə isə 180 manat, deməli, dünən aldığımız, sırağa gün aldığımız qumun pulunu gələcək, deməli. 3 vurulsun, deməli 23-ə 69, dedə gələk 50 manat 119 manat. Deməli, dəyərli izləyicilər, 119 manat deməli 437 manatdan 119 manat çıxacaq, minus 437.
Deməli yerdə qaldı əziz izləyicilər 318 manat. 318-in də üstə 180 manat deməli simit pulu gələcək. Deməli Elnar Abazın evinə dəyərli izləyicilər dünənlərin simin qutardı. Bir kisə və yaxud iki kisə deməli Etiram qardaşın evindən gətiribdilər. İnşallah orada olub dəqiqləşdirəcəm və həmən vəsaiti, yəni Elnar Abazının hesabından çıxıb Etiram qardaşın hesabına yazacağım. Ola bilsin ki, Etiram qardaş buna icazə vermədi. Yəni deməyim odur ki, iki kisə ya bir kisə simit kəsir qaldı, zəzəyək vurdular və mən isə qeyd etdim ki, oradan gedib götürüb istifadə edərsiniz. Deməli, Azad Ustanda, dəyərli izləyicilər, bir saniyə. Deməli, dəyərli izləyicilər, Elnarə bacının borcu 498 manat oldu. Yəni biz deməli 3000 rubl 50 Azərbaycan manatını ümumi borcdan çıxdıq. Yəni 437 manatdan və həmən borcun üstünə 180 manat yenidən gəldi qumun pulu. Bu da etdi cəm şəkildə 498 manat. Və Azad ustanın pulunu isə Azad usta ilə görüşüb, yəni nə qədər neçə kvadrat iş olduğunu deyəcək və neçəyə vurduğunu, necə hörmət elədiyini, yəni axırda o çəkiliş vasitəsilə Azad usta bizə qeyd edəcək və biz də sizlərə deyəcək. 498 manat. Deməli, dəyərli izləyicilər, inşallah deməli bizə bir bacımız Bərdə rayonunun deməli Güloğullar kəndindən bir bacı müraciət edirdi. O bacıya biz karantin dövründə də ərzah yardımı aparıb çatdırmışdı. Bugün də bazı bizə səs göndərib və xahiş edib ki, evimizdə yəni ərzağımızla bağlı çox çətinliyimiz var, çox əziyyət çəkirik. Mən də bu səsi yəni xeyirxah qardaşlarımıza yollamışam. Yəni o qardaşlara yollamışam ki, o qardaşlar həmişə bizə qeyd edir ki, ərzaqla bağlı hansı alə sizə müraciət etsə, hansı alədə sıxıntı olsa bizə yolla. Yəni biz həmən aliyə yardım edək. Mən də bunu təxminən deməli 3 xeyirxah qardaşımıza yollamışam, yəni Xaçmazlı qardaşımız və digər qardaşlara. İlk olaraq hələlik Xaçmazlı qardaşımız 2000 rubl o aliyyə ərzaq məhsulu alınması üçün vəsait göndərdi. Deməli, günün ikinci yarısında icazə alıb, yəni SMS götürüb, gedib həmən aliyyə 2 saat ərzində ərzaq yardımını çatdıracaq. Və xahiş edirəm dəyərli izləyicilər, Anar qardaşımızla bağlı, Anar qardaşımıza öz dəstəyinizi göndərəsiniz. Rusiyada yaşayan qardaşlar, bugün də Anar qardaşla biz dəyərli izləyicilər telefon əlaqəsində oldu. Anar qardaşa göndərilən yardımların bildiyiniz kimi Anar qardaşın kartına yollamışdı və bizim kartda, yəni birbaşa bizim kartda kimlər yollamışsa, bugün Anar qardaşla hesab kitab eləyib və yerdə qalan vəsaiti biz Anar qardaşa yollamışıq. Xahiş edirəm, dönə-dönə xahiş edirəm, Rusiyada yaşayan xeyirxah qardaşlarımız imkan daxilində Anar qardaşa yardımınızı edin. Anar qardaşın deməli qanı yuyulacaq, yəni ona görə də vəsaitinizə çox ehtiyacı var. Xahiş edirəm, bir daha dəyərli izləyicilər. Və Günel balamızın hesabında dəyərli izləyicilər, bildiyiniz kimi 1087 manat vəsait var idi və yenidən isə Günel balamıza 4000 rubl vəsait göndərilibdi. Deməli onun 1000 rublunu Gürdüstanın Muğanlı kəndindən qardaş göndəribdi. 2000 rublunu deməli Leningrad şəhərindən Bərdə rayonu Lənbərən kənd sakini Ellər əmimiz, yəni Ellər əmimiz dəyərli izləyicilər, Əmirxan əmimin kətçisidir. Ellər əmi bizə ilk dəfədir yardım göndərir və əmi qeyd edib ki, inşallah yardımım davamlı olacaq. Buradan Ellər əmini salamlayıram. Allah sizə ömür versin, Allah sizə can sağlığı versin. Və 1000 rubl isə Şəmkir rayonunun Daşbulaq kəndindən bir qardaşımız göndəribdi. Deməli Günel balamızın hesabında deməli 4000 rublu da ümumi vəsaitin üstə gəlirik. Deməli 4 vurulsun 23-ə 92 manat üstə də gələk 1087 manat. Deməli bu da etdi 1179 manat. Deməli 1100
1179 manat. Günel balamızın hesabında 1179 manat vəsait var. Bugün Əsəd ustamız işin qutaracaq və hesablama edəcək. Yəni nə qədər Əsəd ustaya bizim borcumuz qalıbdı. Həmən borcu inşallah bu vəsaitdən çıxacaq. Yəni Əsəd ustamız dəyərli izləyicilər Günel balamızın evinin beton başını 280 manata tökübdü. Yəni onun 80 manatını biz Rafiq qardaşına 40 manatın Rafiq qardaşının hesabına, 40 manatın Tahir qardaşının hesabına yazmışıq. Yəni biz 280-i Günel balanın hesabından çıxacaq. Yəni həmən beton pulunda. Yəni biz Sadiqin hesabına, Tahirə və Rafiqə 40 manat hərəsinə 40 manat ödəmişik. Həmən vəsaiti də sabahlarım ümumi, yəni əsas ustaya nə qədər borcumuz varsa verəndə həmən vəsaiti də çıxacaq. Belə dəyərli izləyicilər, hələlik göndərilən yardımlarımız bundan ibarətdir və bugün bizim bir əmimiz, yəni xeyirxalq əmimiz, 4 yaşlı ələ balamızın atası ilə biz bugün təxminən 40 dəqiqə telefon əlaqəsində olduq. Yəni əmi bütün xeyirxalq insanlara, bütün izləyicilərimizə öz salamını, istəyini çatdırdı və əmi belə bir təklif irəli sürübdü, dəyərli izləyicilər. Yəni bu son günlər Xəyyam kişinin hasarı ilə bağlı yaranmış narahatçılıqla bağlı. Yəni əmi qeyd edir ki, yəni biz də şərh bölümünü oxuyuruq. Xüsusən də yəni Babək Fərdəli yəni bizə ağır ittiham etdi. Təqdir amacı sözlər yazdı ki, Xəyyam kişinin hasarı çəkilmədi. Nəsə bu bir sözlə yəni əmi qeyd edir ki, o şəxslər ki, yəni şərh bölümündə və yaxud sizə zəng eləyir Xəyyam kişinin hasarı ilə bağlı narahatçılıq bildirənlər varsa, yəni mən hazıram. O insanlar, yəni ümumi hasarın nə qədər xərci varsa, yəni istər 5000 olsun, istər 3000 manat olsun. Hesabladığın üzr istəyirəm. Ümumi vəsait nə qədərsə, bax o şəxslər, yəni söhbət həmçinin evinin yardım göndərən insanlardan getmir. Yəni hər birinə öz təşəkkürünü bildirir. Sadəcə olaraq, yəni hasara görə bizi tənqid edən insanlara yəni əmi bu sözü qeyd edib ki, səsləndir. Yəni o insanlar əgər narahatdırlarsa, əmi qeyd edib ki, hasarın və hesabladığın nə qədərdirsə, həmən vəsaitin 50%-ni o insanlar göndərsin. Ancaq əmi qeyd edib ki, başda Babək Bərdəli olmaqla, yəni göndərsin 1 manat, 2 manat, nə olar gücü çatır göndərsin. Hesablama edəyin. Yerdə qalan 50%-ni isə mən dərhal, həmən dəqiqədə göndərim. İnşallah, yəqin ki, hasara görə narahatçılıq bildirən insanlar elə bu dəqiqə bizdən əlaqə saxlayıb, gücü çatan vəsaiti göndərəcəklər. Biz də hesablama edəcəyik, yəni ümumi, ola bilsin ümumi, ola bilsin, yəni qarşı hissəni hesablayarıq, nə qədər vəsait edir, 50%-ni. Siz yollayarsınız, yəni hasara görə narahatçılıq bildirən, bizi ittiham təqdir eləyəndə. Yerdə qalan 50%-ni isə əmimiz göndərər, Xəyyam kişinin hasarı da çəkilir, başa çatar. Allah hər birinizdən razı olsun, Allah hər birinizdə can sağlığı qismət eləsin və videolarımızı paylaşın, videolarımızı bəyənin ki, daha çox insanlar bizim çəkilişlərdən xəbərdar olsunlar. Allah hər birinizdən razı olsun, dəyərli izləyicilər. Qismət olarsa ikinci çəkilişimizdə görüşərik.